Rusiya-Ukrayna müharibəsi başlamazdan əvvəl Qərb bəyanatlar verərək Ukraynanı dəstəkləyəcəyini, lazım gələrsə hərbçi silah-sursat verəcəklərini deyirdi. Gözlənilən müharibə oldu və hələ də davam edir. Amma Zelenskinin açıqlamalarında verilən vədə əməl olunmadığı da görülür. Qərbin döyüş meydanında tək qoyduğu Ukrayna artıq Rusiya ilə müəyyən məsələlərdə danışıqların aparıla biləcəyini açıqladı. Rusiya-Ukrayna müharibəsinin davam etdiyi bir dövrdə Ukrayna prezidenti Volodymyr Zelenski media orqanlarına verdiyi müsahibələrində NATO-ya ümidini itirdiyini dedi. Hətta NATO-nun Rusiya ilə qarşı durmadan ehtiyat etdiyini və Ukraynanı üzvlüyə qəbul etməyə hazır olmadığını qeyd etdi. Görünən odur ki, tərəflər döyüş meydanının tezliklə danışıqlar masası ilə əvəz olunması tərəfdarıdırlar. Siyasi şərhçi Anar Əliyev deyir ki, artıq Zelenski mövcud reallıqların fərqindədir. Amerika və onun müttəfiqləri tərəfindən Ukrayna gözlənilən dəstəyi əldə edə bilmədi. Bu bir mənalıdır artıq. Bunu artıq dünya ictimaiyyəti görür ki, 2014-cü ildə olduğu kimi növbəti dəfə Ukrayna işğalçı ilə çox ciddi bir düşmənlə, Rusiya ilə mübarizədə meydanda tək buraxılıbdır. Və bunu təəssüf ki, Zelenski də gec də olsa dərk etməyə başlayıb, ona görə də vəziyyətdən, situasiyadan çıxış yolları axtarmağa başlayır. Və bu çıxış yolları da mən hesab edirəm ki, məhz Zelenskinin qeyd etdiyi məsələlərlə bağlı olmalıdır. Yəni, Ukraynanın artıq heç bir halda NATO-ya qoşulmayacağıla bağlı yazılı vədlər veriləcəkdir. İstər müharibədən əvvəl, istərsə də müharibənin gərgin fazasında Ukraynaya ciddi dəstək verənlərdən biri Türkiyədir. Ekspert deyir ki, qardaş ölkə hər iki tərəfi münasibətlərin masa arxasında diplomatik həll yolları ilə ortaq məxrəcə gətirməyə çalışır. Lakin Qərb istəyinə nail ola bilmədiyi üçün bunu qəbul etmir. Onlar hələ də Ukrayna ilə Rusiya arasında münasibətlərin diplomatik müstəviyə keçməsində o qədər də maraqlı deyirlər. Əksinə, mümkün variantlarla yenə də Ukrayna tərəfini təhrik edərək münaqişənin daha da uzadılmasına çalışırlar. Amma Ukrayna tərəfi artıq bunu dərk eləyir. Bu prosesin arxasında Qərb və NATO maraqlarının, Amerikanın birbaşa maraqlarının dayandığını dərk eləyir. Ona görə də Rusiya ilə masada diplomatiya yolu ilə proseslərin konsensus və kompromisə əsaslanan, ən əsası kompromisə əsaslanan yollarla həllinə nail olmağa çalışır. Qeyd edək ki, sabah Rusiya və Ukrayna Xarici İşlər Nazirlərinin Türkiyədə görüşü keçiriləcək. Siyasi şərhçi Anar Əliyev deyir ki, Qərbin tək qoyduğu Ukraynaya Türkiyə daha nəticəyə yönəli addımlar atır. Zelenski də bunu başa düşür. Tərəflər arasında olacaq görüşün nəticəsi də müharibənin gedişinə təsir edə bilər.